Bilirsiniz ki, son vaxtlar Bakı Nəqliyyat Agentliyinin şəhərdə durma, dayanma qaydası ilə bağlı, parklanma ilə bağlı, deməli, yersiz zərmələri ilə bağlı kütləvi narazılıqlar vardı. Biz bunu kütləvi informasiya vasitələrindən də, əsasən sosial şəbəkələrdəki gedən müzakirələrdən, təqdim olunan materiallardan görə bilirik. Kanal 13 xəbər verir ki, Azinform saytının təsisçisi tanınmış jurnalist Məhəmməd Əli Qəribli Bakı Nəqliyyat Agentliyindən şikayətçidir. Jurnalist yaşlı anasını müalicə üçün klinikaya gətirərkən BNA kameraları tərəfindən cərimələnib. Hadisəni ictimailəşdirdikdən sonra agentlik rəsmisi jurnalistin klinika önündə deyil, hansısa dönərxana qarşısında cərimələndiyini bildirir. Kanal 13 çəkiliş komandası jurnalistin cərimələndiyi yerdə olub. Hadisə yerindən olan kadrları sizlərə təqdim edirik. Bakı Nəqliyyat Agentliyi ən bahalı maşınları alıbdır. Dörd bir tərəfində gedə-gedə deməli, qanunsuz parklanmağı çəkirlər. Yaxşı, bəs bu tıxasların aradan qaldırılmasına, parklanmanın aradan qaldırılmasına, bu qanunsuz parklanmaya görə pul yığan adamlara işarə var, pul yığırlar. Onlara niyə əncam çəkmirlər? Nəyə görə Bakı Nəqliyyat Agentliyi o məsələlərlə yox, yalnız büdcəni doldurub yuxarıların yanında özlərini çox yaxşı göstərməklə övmək istəyirlər. İnsanların həssas yerləri ilə toxunub, xəstəsi olan adamı əlavə yük yükləmək, əlavə ziyana salmaq bu qoçaqlıq deyil, xüsusi istedad qabiliyyət tələb eləmir. Bakı Nəqliyyat Agentliyinin funksiyası birisi nədən ibarətdir? Nəqliyyatın düzgün təşkili, yalnız cərmələmədən deyil. Nəqliyyatın düzgün təşkil olunması onların birbaşa səlahiyyətinə aiddir. Yaxşı olar ki, o istiqamətdə gördükləri bir işləri reklam eləsinə görə nə görürüm? O Mayıs Ağayev var, mətbuat xidmətinin rəhbəri. O mənə deyir ki, siz mənə müraciət elədiniz, mən bu məsələni yoluna qoyardım. Mən sizə müraciət elədim, yoluna qoydunuzsa, bəs bu xalqın çəkdiyi əziyyət nəyə lazımdır? Mən orada 18 manat, 20 manatın davasını eləmirəm. Söhbət ondan gedir ki, kimlə, kim yazırsa, istimaya adam yazırsa, Mayıs Ağayev onu çərb çıxadır. Bir dəfə görmədi ki, yazsın ki, bəli, bu düzdür. Bəli, bu. Mən də başa düşürəm, bəli, burada işarə qoyubsunuz, bunu pul toplamaqdan yana qoyubsunuz. İşarəni qoyubsunuz, yuxarıdan radarla çəkirsiniz. Ancaq xəstəxananın qabağında 3 dəqiqə, 4 dəqiqə, 5 dəqiqə saxlayıb xəstəsini gözləyib götürən adamı cərimələmək doğru deyil. Bu narazılıq yaradır. Kəskin yazmışdım, mən yazmışdım Vüsal Kərimlinin buna rəhbərinin anası xəstə olsa bu klinikadan necə götürər onu? Mən bunu bir məcazi mənada vermişdim ki, yəni heç olmasa bunların bir narahat eləsin bu məsələ. Bunlar həm adamı yalancı çıxartmağa çalışır. Aha, bax burada aptek görürük, aptek nişanı. Bəli, bəli, bəli. Aptek nişanı. Mayıs Ağayev nə deyir? Dönərxananın deyir öndə sağlıq. Mayıs Ağayev deyir ki, dönərxananın deyir öndə. Yəni orada biraz qabaqda, o tərəfdə, kamera olan tərəfdə dönərxana həqiqətən var. Amma biz, o deyir, ümumiyyətlə burada klinika yoxdur. Aha. O klinika Azər İran klinikası. Deyir, stomatologiya var. Stomatologiya yolun bu tərəfindədir. Gözlü oradadır. Bəli. Bu aptek znakı düşür, açıq aydın. Siz hal-hazırda gümüşü maşın saxlayıb, amma onun yerinə... Hal-hazırda oradadır, kameralar görüntülədir, orada ağacın altında. Orada birinci ağac elə oradan aptekin düşürlərdir, klinikanın yanıdır. Yəni o tərəfdə ağac yoxdur, deməli, burada mən saxlamışam, deyə. Yəni, sübut olunur ki, mən... Siz tam klinikanın önündə saxlayıb. Ağacı görürsünüz, ağacın altıdır. Baxın buradan, bu şəkildə baxın, ağacın altıdır. Bəli, bəli, ağacın altı və aptek yazısı da burada. Aptek yazısı da bir dənə aptek var. Açıq ay. Aptek də klinika yanbayandır. Bəli, bəli, aptek yazısını burada izləyicilərimiz də görə bilər. Burada da həmin aptek yazısı. İndi biz gedək biraz da yaxından baxaq. Mənim özümün də ayın 10-unda, bir neçə gün bundan qabaq, 12-ci, o ayın 12-si, bəli, ayın 12-si 10-cu ay. Deməli, burada başıma bir iş gəlibdi. Mən bu məsələni ictimailəşdirəndən sonra qurumun rəsmisi Mayıs Ağayev məni yazdığım statusun altında şərh yazıbdır və məni güya yalan danışmaqda ittiham etməyə çalışıbdır. Yəni söhbət necə olub? Həmin tarixdə mən görürsünüz burada Azəri İlan klinikası vardı. Mən buradan yanımda olan bir nəfərlə xəstə götürməyə gəlmişəm və gəlib burada düz bu ağacın altında onların təqdim etdiyi, mən sizə təqdim edəcəm fotoda da, yəni radar vasitəsilə çəkilibdir. Görünür ki, ağacın altında dayanmışam. Mayıs Ağayev deyir ki, yəni 3 dəqiqə, 4 dəqiqə burada dayanmışam, ola bilər biraz çox olar, amma fakt odur ki, içində, maşın içində olmuşam. Avtomobildə olan digər bir adam düşüb, siqaret çəkib o adamı gözləyəndə, həmin adam gəlib, xəstə gəlib, mindirmişim maşına, kömək edibdir. Sonra biz buradan aralanmışıq, mənə cərimə gəlib, mən bunu
ictimailəşdirmişəm. İctimailəşdirəndən sonra deməli Mayıs ağaya bunları yazıb ki, bu ərazidə Məhəmməd Əli yalan deyir. Yalnız dönərxana var, dönərxananın qabağında durur. Bəs mən bura dönərxana açsa, baba aptek düşübdür. Bu klinikadır. Aptekin görürsünüz işarəsində düşübdür. Bu boyda klinika nədir? Deməli, deyir ki, bu ərazidə yalnız bir dənə klinika var, o da stomatologiyadır mərkəzdir. Onun söz açdığı stomatologiya mərkəzi yolun obisi tərəfindədir, görürsünüz. Yəni, orada dayanmamışam mən. Bu çox ciddi bir məsələdir. Mayıs Ağayevin şərhləri də var, götürüb baxa bilərsiniz. Çox ciddi məsələdir. Çünki dayanma, durma, biz başa düşürük. Şəhərdə nəqliyyatın hərəkətində mani olur, yersiz parklanmalar. Ancaq klinikaya müraciət edən adamlar, ağır xəstələr, burada da elə xəstələr var ki, onun ayağı amputasiya olunur, biz bayaqları gördük. Elə xəstə var ki, buradan onu köməklə düşürdülər. O haradasa saxlayıb, onu bura qucağında gətirmək, xərəkdə gətirməkdənsə, 1-2 dəqiqə, 3 dəqiqə burada güzəşt olunmalıdır. Yoxsa radarı qoyubsan ora, oradan kimi gəldi çəkişsən, ya da bu klinikanın özü istəyən buradan köçürmək lazımdır. Bu klinikanı köçürmək lazımdır, elə standartdan müəyyən eləmək lazımdır ki, hər bir klinikanın parkovkası olsun. Bu yalı çox bir acınacaqlı vəziyyətdir. Deməli, Mayıs Ağayev, Beynir Ərəfimizi deyir ki, burada klinika yoxdur. Siz neçə ildir işləyirsiniz burada? Burada həmişə klinika olub. Hal-hazırda bu Azər-İran klinikası 3 ildir burada fəaliyyət göstərir. 3 ildir fəaliyyət? Bəli, tamamilə doğrudur. Sən necə bilmir ki, orada klinika olur? Yəqin, o heç burada olmayıb. Elə öz başına götürüb bu nişanları düzürlər ki, tək cəmatı cərimələsinlər. Cərimə gəlir. Bəli. Elə yer var ki, orada mən başa düşürəm. Ağır xəstənin burada xəstəxanaya yerləşdirilməsi, götürülməsi bir neçə dəqiqə dayanmadan mümkündür.